Xocalı soyqırımı İslam dünyasına qarşı yönəlmiş ən qatı cinayətdir. İslam Əməkdaşlıq Təşkilatının 2013-cü ilin fevral ayında Qahirə şəhərində keçirilən zirvə toplantısında qəbul edilmiş sənəddə belə deyilir: "Və Xocalıya ədalət beynəlxalq təbliğat təşviqat kampaniyasına dəstək ifadə olunur. Bu faciə, en xodialı Xocalı fəciəəsi bəşəriyətə qarşı ən dəhşətli cinayətdir." İslam əməkdaşlıq təşkilatının mövqeyinə gəldiyidirsə, ilk növbədə qeyd etməliyəm ki, Azərbaycan 1992-ci ildən İslam əməkdaşlıq təşkilatına üzv olub Təşkilat birinci gündən Azərbaycanə ciddi şəkildə dəstəyini ifadə edib. Mərakeşdə keçirilən sammitdə bu aktın bəşəriyətə qarşı yönəlmiş cinayət və işğal olduğunu bəyan etdik. Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi 4 qətnamənin dərhal icra edilməsi və Ermənistanın qoşularının işğal edilmiş ərazilərdən çıxarılması məsələsinin vacibliyi vurğulandı. İslam ölkələri təşkilatı müxtəlif vaxtlarda Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanlıların kütləvi qətləmini kəskin şəkildə pisləyib Biz Xocalı soyqırımını İslam dünyasının faciəsi kimi qəbul edirik. İslam Ərəb dünyasının media orqanlarına baxsaq, bu qətliyan barədə çoxlu sayda məqalə, material, reportaj və şərhilər in şahid olacaq. Bu hər il təkrarlanır. Materialların hazırlanmasında Azərbaycanın Ərəb ölkələrindəki səfirlikləri ilə mütəmadi əlaqə saxlanılır. İslam əməkdaşlıq təşkilatı hər zaman Azərbaycana beynəlxalq müstəvidə dəstək verib. Azərbaycanın böyük qələbəsi İslam əməkdaşlıq təşkilatının müsəlman dünyası sının qələbəsidir. Xatırladaq ki, 2017-ci ilin iyulunda İslam Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının 44-cü iclasında ilk dəfə olaraq 1992-ci ilin Xocalı qırğınının qurbanları ilə həmrəllik adlı qətnamə qəbul edilib və Xocalı qırğını müharibə cinayətləri, insanlığa qarşı cinayət və genosid kimi tanınaraq qətiyyətlə pislənib.